Gəlib ki, sən bu meşədə şortikinlə gəzə bilməzsən. Bax, hala pozun çörpü. Ay, sağ ol. Şortika görə. Əslində belə bir cılız mövzu haqqında xəbər hazırlamaq istəməzdik. Çünki 21-ci əsrdə hələ də belə mövzuları müzakirə etməyin özü belə qəribə görünür. Ancaq burada məsələ təkcə şortik məsələsi deyil. Burada bizə qarşı atılan şər böhtan kampaniyası və bu kampaniyaya alət olanlar var. Əvvəla ondan başlayaq ki, Patrulaz olaraq xəbər vermişdik ki, yerli azərbaycanlı turistlər Patrulaz əməkdaşı və onun dostu ailəvi olaraq İsmayıl rayonunun Qalacıq kəndində istirahətdə olarkən sakinləri hər iki ailə başçısına yaxınlaşaraq həmin ərazidə şortiklə gəzməyin yol verilməz olduğunu bildiriblər. Baba, meşədə. Baxın, burada bir dənə ev görürsünüz. Bir dəqiqə, baba. Burada ev görmürsünüz ki. Gəlib ki, sən bu meşədə şortiklə gəzə bilməzsən. Bir daha xüsusi olaraq qeyd edək ki, bu şəxslər istirahətə ailəvi olaraq gediblər. Bunu niyə xüsusi olaraq vurguladığımızı da qeyd edəcəyik. Turistlər isə meşə ərazisində şortiklə gəzməkdə heç bir ayıb iş olmadığını bildirib və təbii ki, sakinlərin etirazı ilə razılaşmayıblar. Bu barədə video çəkiliş də ediblər. Əslində, yeri gəlsə, məsələ sırf şəxsi olsa heç ictimailəşdirməməkdə olardı. Ancaq bu ölkədə hərə özündən bir qanun qoyub, hər gələn şəxsə qarşı bir tələb irəli sürə bilməz. Həmin sakinlərin etdiyi birbaşa özbaşınalıqdır, gələn qonağa hörmətsizlikdir, qanunvericiliyə ziddir. Şortik geyinməklə heç bir yazılı qanun pozulmur. Hətta yazılmayan milli mentalitet qanunlarına belə zidd heç nə yoxdur. Çünki həmin vaxt turistlər kənd ərazisində, yəni yaşayış sahəsində olmayıb. Video görüntüdə də göründüyü kimi meşənin içində yaxınlıqda heç bir ev olmayan ərazidədilər. İndi gələk məsələnin ikinci tərəfinə. Video görüntülər sosial şəbəkələrdə paylaşılandan sonra geniş səs-küyə səbəb oldu. Bir çox böyük səhifələr həmin görüntüləri paylaşdı. Düzdür, böyük əksəriyyəti yerli sakinlərin bu hərəkətlərini kəskin tənqid etsə də, onlara tərəfdar olanlar da oldu. Bu da başa düşüləndi. Hər fikrin dəstəkləyicisi ola bilər. Sıravi vətəndaşları başa düşmək olar. Ancaq bu absurd hərəkətə bir dövlət məmurunun dəstək olması heç cür başa düşülən deyil. Məsələn, kənd icra nümayəndəsi Təbriz Əminov saytların birinə açıqlama verib, sakinlərə haqq qazandırıb. Hələ açıqlamada bildirib ki, kim razı olar ki, onun ailəsinin, arvad uşağının yanında şortiklə gəzsinlər, çayda çimsinlər. Bir dövlət məmuru olduğu üçün hörmətli Təbriz Əminova əvvəla qanunların dili ilə cavab verib deyək ki, şortiklə gəzmək qanuna zidd deyil, ictimai asayişin pozulması da deyil. Mənəvi məsələyə qaldıqda isə, hörmətli Təbriz Əminov özünə bir balaca əziyyət verib işlədiyi kabinetdən kənara çıxsa, görər ki, ölkədə bəlkə də elə yer yoxdur ki, orada şortiklə gəzən şəxsə rast gəlməyəsən. O zaman belə çıxır ki, həmin şortiklə gəzənlərin hamısı, həmin ərazidə evi olan, arvad uşağı yaşayan hər kəs bir qeyrətdir. Bu nə düşüncədir, bu nə məntiqdir. Yeri gəlmişkən, hörmətli Təbriz Əminov kabinetdən çölə çıxsa, kəndə gələn qonaqların nə geyinməsinə münasibət bildirməyə əvəzinə, öz vəzifə öhdəliklərini icra etsə daha gözəl olar. Məsələn, ona körpü demək olarsa, elə həmin çayın üzərindəki olan körpüdən, kəndə gələn turistləri qarşılayan antisanitariya vəziyyətindən, ərazinin zibillərdən təmizlənməsindən başlaya bilər. Çayda çimmək məsələsinə qaldıqda isə, inandığınız, müqəddəs bildiyiniz nə varsa, ona and olsun ki, həmin şortikli şəxslər o çayda çimməyib. Video görüntüdə lüt bədənlə çayın ətrafında gəzən şəxs də yerli sakindir. Ana bacılarının yanında şortiklə gəzən şəxsi öz kişiliklərinə sığışdırmayan şəxslər lüt birinin orada gəzməyini niyəsə görə adi qəbul edirlər. Bəlkə qeyrət namus anlayışı da kənd sakini və qonaq arasında fərq qoyur, biz bilmirik. Deyirəm ki, necəsiz? Nə var, nə yox? Mən şortik geyindiyimə görə 30 nəfər oğlan gəlmiş ki, burada şortik geyinə bilməzlər. Burada şəxsi vadiyənə oğlanlarımız, analarımız... Bəs analarımız, bacılarımız keçəndə sənin başına dönüm. Lüt bədəndə səni görmür. Mən görsən savadəm. Yox, lüt bədənə olar şortik olmaz. Mən də indi... Bir də bu mövzu haqqında Xəzər televiziyası geniş xəbər hazırlayıb. Amma necə deyərlər, Allah kəssin belə xəbəri. Kəndin adət-ənənəsi var. Şortikləndir, çılpaqdır,
kəndin içində gəzmək olmaz. Vadiyəni, avadlarımız, analarımız... Bəs analarımız, bacılarımız keçəndə sənin başına dönüb, lütbədəndə səni görmür. Gözəs avadəyik. Deməli, bu kanalın əməkdaşları durub gediblər həmin kəndə. Mövzu barədə kənd sakinlərindən müsahibə alıblar. Ancaq neçə ilin kanalı bugünə qədər hansısa xəbər hazırlayanda hər iki tərəfin fikrinin önəmli olduğunu bilmir, mümkün deyil ki, bilməsin. Görünür, qarşı tərəfin fikrini eşitmək onlara maraqlı olmayıb. Qəsdən ağı-qara göstərmək məqsədləri olub. Əks təqdirdə, güya turistlərin çayda çimməyini bildirən yerli sakinin danışığının fonunda çayda lüt çimən kənd sakinini göstərib turist kimi qələmə verməzdi. Turistlərə təkcə şort geyindiklərinə görə deyil, həm də kənddə gediş-gəlişin çox olduğu ərazidən keçən çayda çimdiklərinə görə irad bildirilib. Gediş-gəliş olan yerdə biz özümüz kənd cəmatı ola-ola orada nə istirahat eləmirik, nə çimmirik. Deyirəm ki, necəsiz? Nə var, nə yox? Mən şortik geyindiyimə görə 30 nəfər oğlan gəlmiş ki, burada şortik geyinə bilməzsə. Burada Kerti Vadiyəni, avadlarımız, analarımız... Bəs analarımız, bacılarımız keçəndə sənin başına dönüb, lüt bədəndə səni görmür. Mən gözəs avadəyim. Yox, lüt bədənə olar, şortik olmaz. Yox, mən də indi... Kanalın hazırladığı xəbər ilə icra nümayəndəsi Təbriz Eminovun fikrinin birə-bir üst-üstə düşməsi də çətin təsadüf ola. Görəsən, bu xəbərin tapşırığı hardan gəlib? Ümumiyyətlə, bu kanal öz rəsmi YouTube kanalında paylaşdığı bütün xəbərlərin şərh bölməsini bağlayıb, izləyicilərin müzakirə etməsinə imkan vermirsə, bu özü nə qədər ədalətli, operativ olmalarını bildirir. Ən sonda isə əvvəldə qeyd etdiyimiz ailəvi istirahət məsələsinə qayıtmaq istəyirik. Bizə yaxın olan şəxslər bir neçəsi zəng edərək bildirib ki, yerli sakinlərdən bəzisi deyir ki, güya ora ailəvi yox, yüngül həyat tərzi keçirən qadınlarla getmişik. Çox şükür ki, həmin vaxt video görüntü çəkilib, avtomobildə olan ailə uşaqlarımız görünür. Ancaq bu böhtanı atan şəxslərə bildirək ki, kişi böhtan atmaz. Kişi başqa kişinin ailəsi haqqında pis danışmaz. Bir kişi başqa kişinin ailəsinə böhtan atırsa, o nə şortik geyinsin, nə də şalvar. Sözsüz ki, yazılan qanunlar başqasına böhtan atmağı qadağan edir. Ən əsası, yazılmayan qanunlarda bunun bir adı var. Onu da bilməmiş olmazsınız. Şortika görə, gəlmişəm əcəb eləyirəm. Səməndər Niftəliyev, Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.